Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin müavini Fuad Qəhrəmanlının qızı Səna Qəhrəmanlıya küçədə hücum edən Tural Qarayev 15 sutka həbsə məhkum edilib. Qərar Yasamal rayon məhkəməsində çıxarılıb. Qeyd edək ki, Tural Qarayev İnzibati Xətalar Məcəlləsinin 510 xırda xuliqanlıq maddəsi ilə günahlandırılırdı. Bu kimdir bilmək var, bu adam mən bunu işbaylaşdıracam. Hə, əsəb edəm. Əlindir çəkin. Mənim də hüqum var, kim itiraz edəm. Mən də duman onu da yaymağa. Siz kim mənə gələyirsiniz? Siz kimsiniz mənə saldırırsınız? Əlindir çəkin, siz kimsiniz mənə saldırırsınız? Ayda! Mənim seçdiyim namizədə üzr istəyirəm. Çəkin, əlinizi çəkin, əlinizi çəkin, əlinizi çəkin. Niyə gülürsünüz? Siz çocuk xəstəsiniz. Siz xəstəsiniz, əlinizi çəkin. Sizi kim tutub? Sizi kim tutub? Sizi kim tutub? Sizi niyə tutublar? Sizi niyə tutublar? Siz xəstəsiniz. Sizi kim? Nə qədər pul verirlər sizə? Nə qədər pul verirlər sizə bu mənim üçün? Sən də kamilisəsən, danışma. Yox, yaşlı insanlar niyə hücum edirsiniz? Siz ümumiyyətlə kimsiniz? Siz ümumiyyətlə kimsiniz? Əlinizi çəkin! Əlinizi çəkin! Siz ümumiyyətlə kimsiniz? Siz ümumiyyətlə kimsiniz? Siz ümumiyyətlə kimsiniz? Qədə qorxu neçə boyu var? Cavab bilməsədim axsaq qalsın.